Tacikistan hakimiyyəti Moskva yaxınlığındakı Krokus City Hall'da baş verən dəhşətli terror aktından və bu səbəbdən Mərkəzi Asiyadan olan əmək miqrantlarına münasibətin pisləşməsindən sonra Rusiyadan miqrant axınını qeydə alır. Tacikistanın Əmək, Miqrasiya və Əhalinin Məşğulluğu Nazirinin müavini Şahnoza Nodirinin verdiyi məlumata görə həmvətənlərdən çoxlu zənglər gəlir. Rusiyada tacik vətəndaşlarının ciddi şəkildə sıxışdırılması barədə məlumatlar var. Tacikistanın sözü gedən Nazirliyinin Rusiyadakı nümayəndəliyinə də təhdid mesajları daxil olub. Şahnoza Nodiri bu təhdidin təfərrüatlarını açıqlamayıb. Nazirlik nümayəndəsi hesab edir ki, əmək miqrantlarının Rusiyadan getməsinə ümumi çaxnaşma ovqatı təsir edir və bu müvəqqəti haldır. Qeyd edək ki, məlum hadisədən sonra Rusiyada miqrantların kompakt halda yaşadıqları və işlədikləri məkanlara reydlər təşkil edilir. Həbslər aparılır. Əsasən taciklər evdən çölə çıxa bilməyəcək qədər qorxu içərisindədirlər.